Dahi şair, böyük mütəfəkkir, Türk dünyasında ən çox sevilə-sevilə oxunan Azərbaycanın xalq şairi Bəxtiyar Vahabzadə özünün təsvir etdiyi kimi, bax, yuxarı baş deyilən bir ərazidə 1925-ci ildə dünyaya gəlib. Şairin öz sağlığı dövründə uşaq evi kimi istifadəyə verilən onun atası evi hal-hazırda şairin ev muzeyidir. Bax, onun təsvir etdiyi əsərlərində həmin ev, bax, buradır. Azərbaycanın ən nadir tarixi şəhərlərindən olan Şəki, zaman-zaman vətənə Mirzə Fətəli Axundzadə, Fətəli Xan Xoyski, Rəşid Bəy Əfəndiyev, Şəfiqə Axundova, Salman Mümtaz, Sabit Rəhman, Cövdət Hacıyev, Bəxtiyar Vahabzadə, Rasim Ocağov, Emin Sabitoğlu kimi dəyərli ziyalılar, yaradıcı şəxsiyyətlər bəxş edib. Gələcək nəsillər üçün zəngin irs və dəyərli nümunələr yadigarı qoyan bu insanların xatirəsi ölkəmizdə, o cümlədən Şəkidə daim əziz tutulur. Bu mənada anadan olmasından 94 il ötən Bəxtiyar Vahabzadə də istisna deyil. Bəxtiyar Vahabzadə bildiyiniz kimi irqindən, inancından, sonra məqamından asılı olmayaraq bütünlüklə Türk dünyasının şairidir. Bəxtiyar Vahabzadə nəinki Azərbaycanın, eləcə də bütün Türk dünyasının ən qüdrətli söz ustalarından biri olub. Onun əsərləri Azərbaycanda olduğu kimi, Türkiyədə də, digər türk dilli ölkələrdə də sevilə-sevilə oxunur. Bəxtiyar Vahabzadənin Konyada biz böyük bir parkımıza Bəxtiyar Vahabzadənin adını vermişiz. Türk dünyasını biz Bəxtiyar Vahabzadədən öyrəndik. Bugün Şəkidə fəaliyyət göstərən müxtəlif məktəb və təşkilatların nümayəndələri, ziyalılar, bəxtiyar sevərlər, könüllülər dahi şairin ev muzeyini ziyarət edib, məktəblilərin hazırladığı ədəbi bədii kompozisiyanı izləyib, xatirələrini bölüşüb. Elvin Qudratov, Rəhman Həkimzadə, Vüqar Bəşirov, Dünya TV, Şəki.